Özleyeceğim deyirsen bizim konağımız var. Ben indi gördüm. Şamran Bey. Şamran Bey hoş gördüm. Özleyeceğim ben görmedim. İndi gördüm. Sözü təqdim edin. Salam akşamız xeyir olsun. Azərfedom ailəsi. Böyük Azərbaycan. Böyük Türk dünyası. Əvvəla bugünkü gün mənə bəlkəmdə qismət oldu. 100 mini kesti. Herkesi təbrik edirəm. Azərfedom ailəsini təbrik edirəm. Bu da bir qismətdir. Ben istedim WhatsApp vasitəsində zəng edəm. Gördüm efirə müdaxilə etmək istəmədim. Ama boşver verəyim. Sağ olsun ki link attı. Sizin bir de həmişə istifadə etdiyiniz bir ifadə var ki cəsarət. Cəsarət. Yəni bunu etmək lazımdır. Birimiz, ikimiz bugünə qədər bu xalqın iradəsinin cəsarəti nəticəsində bu işlər aparılıb. Yəni biz də niyə qoşulmayaq? Mən bir dəfə efirə çıxmışam, danışmışam. Bəli. Çox baş ağrı ilə etmək istəmirəm, amma bir mövzu ilə bağlı istəyirəm bir sual qoyam. İstəyirəm ki, Qurban müəllim, bizim ağsaqqalımız və bizim ana tiplərimiz bu sualı xalqa lazım olan bir cavab versinlər. Qurban bəy, bir günləri tərtər işi ilə bağlı nəticələr ortadadır. Birinci, Oqtay Güləliyev, düzdür. Onun əvvəl işi başlayan oldu. Şükür Allah'a ki, onun büyücü ruhun əzimliyi o büyük rahatlık tapır ki, Allah ona şəfa versin. Amin. Onun işini aparılır. Onun işini millət aparır, cəmiyyət aparır. O cümlədən, yəni Azərfredom davam edir və bir çoxları efirir. Hamısını Allah canını sağ eləsin. Və cəmiyyətin büyücü gündə qaldırdığı, ictimailəşdirdiyi bu məsələ, hər bir evdə bu səslənən bu məsələlər nəticə etibarən ortadadır. 19 nəfərin evə buraxılması, inandırım sizi, bir Azərfredom, mən ailəsinin üzvü kimi özümü hesab edərdim. Kaş ki, mən də, yəni, necə görər, mən əməyim ola bilər, zəhmətim ola bilər, indi onda hər şey demək istəmirik. Mənim işim paylaşmaqlandır, tək paylaşarım, görün, hamı görsün, xilas eləyək, bu vətəni xilas eləmək lazımdır. Bugünkü gündə sülməranların qarşına o xalq çıxırsa, bu balaca cəsarət deyil. Yəni, indi bunu siz təhlil edə bilərsiniz, Ərəsun bəy dəqiq deyə bilər, amma bizim o baxış nöqtəmiz ona ibarət ki, yəni düğünləri ayının qarşısına çıxmış. Çıxmışdır da, əli yalın necə 20 yanvara çıxan qalıb, yerə onun balaları bu gün çıxıb. Ki, çıxmalısın buradan. Məsələ nədir? Mən bir sual vermək istəyirəm, Qurban bəy. Bu sualı bir yollaşlar arasında arada müzakirə edirik. Sual nədən ibarətdir? Kimsə bu gündən sonra tərtər işi ilə bağlı bu tərtər cinayətkarları əsrin cinayətidir. Daha düzdür mü? Tərtər işi əsrin cinayət. Çünki çox təəssüflər olsun ki, Azərbaycanın bölgələrində, rayonlarda bu cür qətliamlar baş verib. Amma müasir dövrümüzdə internetin olması bizim bu işlərin ictimailəşməsi və yaxud da çatdırılması, necə İlham Əliyev deyir ki, ölkə rəhbəri bəs siqnal verir, siqnallar ötürülür də, bundan artıq siqnal necə ötürülməlidir? İndi oradan ora çatdırılmır, onu biz bilə bilməliyik, amma çatdırılacaq inşallah. Çatdırılıb ki, bu məsələlər bu yerə yanı çıxdı. Mən belə deyərdim də, bir vətəndaş fikrimdir. İndi bəlkə də kimsə məni qınıyar, çünki Azərbaycanda bir neçə tərəfdar insanlar var. Çox təəssüf ki, yumruq bir yerdə deyil. Biz özümüzü çox məzlum hesab edirik. Bilmirəm, nədəndir bu. Hər yerdə biz özümüzü zəif göstərmək. Başa düşmürəm bu nədəndir, bu haradan gəlir. Biz həmişə döyüşən xalq olmuşuq. Bu xalq həmişə döyüşüb, həmişə savaşandır. Fərq eləməz, əlinə silah götürsün, fərq eləməz, sözlə döyüşsün. Axı ki, döyüşkəndir. Var da, bunlarda bu xalqda var. Qurban bəy, siz necə başa düşürsünüz? İndi siz bizdən yaxşısınız. Biz cavan pakaliyyəni gedirik də. İlham Əliyevin, siz efirdə deyirsiniz ki, İlham Əliyevin siyasi iradəsi nəticəsində bu işlər getdi qabağa. Siz belə bir ifadə işlədirsiniz, düzdür mü? Təbii, nəticə odur, başqa cür mümkün deyil.
Bəs siz necə hesab edirsiniz? Biz onu sabahları, bak bu efirdən siz dediniz, bir neçə çoxları başa düşmür və onu sabahları belə qələmə verəcək ki, onda İlham Əliyev qəhrəmandır da beləsin. Kamran bəy, əvvəla bir şey deyim mən sizə. Baş verən hadisələr xalqın gözü qarşısında baş verir. Bəli. Əgər İlham Əliyev doğrudan da qəhrəman olsaydı, bu işə eləyərdi 4-5 il bundan qabaq. 2018-ci ildə. Ən azı, düzdürmü? Niyə baş vermişdim? Bəli. Deyim, icazə verin, bir də diqqətən qulaq alsın. Bu sualı mənə çox adam verir. Sağ olun ki, gündəmə gətirdiniz. Əsən vətənlər, bizə nəticə lazımdır. Bizə dövlətimizdə olan problemləri aradan qaldırmaq lazımdır. Mənəm mənəmlik, bu işi mən elədim, sən elədim, bu mən məlifi, mənəm mən qərb, belə yaraşmaz bizə. Azərbaycanda bu hadisənin hüquqi nəticəyə gəlib çatması üçün siyasi iradə lazım idi. Qanun belədir. İlham Əliyə göstəriş verməsəydi, qətiyyəmiş o, biz burada mən təbii ki, sizdən bir yerdə fəaliyyətimizi durduran deyildik. Mən şəxsən Allahım an düşmüşdüm ki, bu işi o qədər aparmalıyam ki, eləməyəcək, xalqı qaldıracam ayağa, İlham Əliyevi devirəcəyik, dəyişdirəcəyik, özümüz bir həll eləyəcəyik. Bunun bir başqa yolu yoxdur. Mən bir Azərbaycan kişisi kimi baş verən hadisələrə laqeyd qala bilmərəm. Bu mənim namusum, dövlət mənim namusumdur. Mənim namusuma sataşılıb. Buna şəraiti yaradan kimdir? Onu tapacağım mən. Bu belə qalmayacaq. İndi İlham Əliyev, mən sizə bir şey deyim. Ola bilər uzun bilə inanmadı bizə. Ola bilər. Onu da anladırlar, deyirlər, vıdı vıdı beynini doldururlar, qorxudurlar. Mən dedim axı sizə. Prezidentləri təsir altına saxlamaq üçün, Kamran bəy, dövlətlər hamısında belə bir şeylər var. Orada sizdən səs gəri efirə, bir də o səsi kəsək mikrofonu. Deməli, təsəvvə edin ki, prezidenti nəzarət altında saxlamaq üçün, özündən asdırlanmaq üçün, bütün orqanlar arasında Rusiya belədir, Amerika belədir, müharibə gedir. Daxışlar nazirliyi, nə bilim, kəşfət orqanları və s. Ola bilər ki, İlham Əliyev o zaman inandırıblar ki, səni devirmək üçün, sənə tabi olmayan orduda qüvvələr var. Hətta onların satqınlığı nəticəsində tanış və suqoşan qatarda verilməni və s. Onun yerində mən də olsam, siz də olsa deyəcəksiniz ki, gedin tədbir görün. Təbii bir şeydir. Amma o tədbir görün deyəndə, prezident inanmıram, dünyada ağlı başında olan bir adam, özdə müharibə hazırlaşan bir adam. Beyində fikirləşməzsiniz, gedin ulam soğunu öldürün, üzr istəyirəm amınızdan, hə sən vətənlər. Hə, prezidenti bu şey inandıran alçaq namusu kimdir, hə? O, onun bir dənə razılığını alıb. Gedin tədbir görün. O gedib öz niyyətini eləyib orada. İndi bu 5 ildir biz prezidenti inandıra-inandıra, onu təziklər eləyə-eləyə. Üzr istəyirəm mən hamınızdan, bəzən tənqid, hətta bəzən təhqirə varan qadrlar işlədə-işlədə. Prezident haqqında da mən çalışdım ki, bu işi həll eləyək. Qanunu yoluna, sakit yoluna. Mən kataklizmaların, mən inqilabların tərəfdarı deyiləm və mən şəxsən, hüquqşünas olaraq, bütün həyatını bu 40 ilini siyasətdə keçirmək adam olaraq, qətə əminəm, bunu biləsən siz. Mən əminəm ki, xalqın kütləvi birliyini və etirazını yarada bilsək, heç bir güc tədbiq etmədən, bir adamın da burnunu qanatmadan, ölkədə bütün problemlər həll oluna bilər. Ona görə mən Azərfilm yaratdım, sizlərə dəvət elədim ki, bir ailə kimi ərələ verək. Qoy evi yox, desin nə ki, İlham Əliyev qəhrəmandır. Qoy desin nə ki, İlham Əliyev bu məlləti xilas elədi, xilas çağırdı. Mənə nəticə lazım, ad lazım deyil. Ona görə də o bəzi adamlar ki var, Kamran bəy, bizləri yolumuzdan saftırmaq üçün, görürsün, agentdir. Mən müharibə məsələsi başlayanda dedim mən prezidentin əskəriyim. Mənə söylədilər ailə uşağımı. Mən tərtər işin başlayacaqdılar ki, qurban bu işi satmaq üçün, batırmaq üçün götürübdür. Nələr demədilər, nələr? Nələr yazmadılar? Mənə nəticə lazımdır, kim nə demək özü bilər. Ona görə dəli şeyləri kibəyə biləməyin. Kim qəhrəmandır, kim deyil? Allah və xalq özü bilir, narahat olmuyor siz. İkinci sualında belədir. Yəni, bu sual hər kəsin başında, yəni bu sual fırlanır ki, bu suala bir cavab vermək lazımdır, təhlil eləmək lazımdır. İkinci məsələ nədir? Bu tərtər məsələsi prezident administrasiyasında görünən dərəcə təhlükəli sualdır ya. Amma bunu bir cəsarətli bir adam bunu efir deməlidir də. Bir efirdə bir çıxmalıdır efirlər birini deməlidir. Fuad Ələsgərovdan, yəni Fuad Ələsgərovun adını çox çəkir sizdə. Hamı çəkir onu. Düzdür mü? Bu da başlayır prezident administrasiyasında. Düzdür. İndi belə çıxır ki, İlham Əliyev bu işi birbaşa
Yəni öz rəhbəri ilə bu işi nəzarətə götürdü. Nəticə də ortadadır. Yəni buna biz indi bir vətəndaş olaraq mən təşəkkür bildirirəm. Çünki o ailələr ki sevinir büyünləri. Bizlər baxırıq ki o kadrı siz yaymışdınız. Mən baxa bilmirdim ona. Elçin bəyin o şəhidimizin məzarı üstündə. Başqa kadrlar da var. Ben sabah onu yazayım. Adam bəli. İndi fikrimi nəyə bildirmək istəyirəm? Belə çıxır ki, bu tərtər məsələsindən sonra o Zahid Orucunun, Qənirə xanımın efirdə səsləndirdiyi o bitdə bir fikirləri var idi ya, danışdıqları sözlər. Bu nədən irəli gəlir? Nə demək istəyir? Yəni belə çıxır ki, artıq düymə yuxarıdan özü bastı mı? Təbii. Zahid Orucun o çıxışı, yəqin sizə fikir verirdi, o adam çıxış eləmirdi, o oxuyurdu. O üzünü ona deyirdi. Mən baxırdım ona. Orada çox ciddi mesajlar var. Təbii ki, orada kimlərisi yenə də müdafiə eləmək, kimlərisi də kənara çatmaq meyilləri var. Amma bir şey biləsiniz. Həsən vətəndar. Bak, bugünkü birlik göstərdiniz, 100 mən çatmağına 100 mən orada keçdik. Bərabər. Bu birliyə olacaqsa, biz nəticəni əldə edib dövlətimizi təmizləyəcəyik. Bu birlik olmayacaqsa, İlham Əliyev yenə də əvvəlki qaydada Azərbaycanı fəlakətə sürükləyəcək. Bunu mən sizə deyirəm Qurban Məmməd olaraq. Ona görə də hakimiyyət üzərində ictimai nəzarət daim olmalıdır. Prinsipal olmalıdır. İlham Əliyev özü deyir, üzr istəyirəm. Deyir ki, ictimai nəzarət, Milli Məclisdə dəfələrlə çıxış verir bax o məsələni işıqlandırıb. Bunu ki, özü deyil. Bu da ictimai nəzarət. Bəli. Amma mən bir şey deyim də, indi bəzi adamlar o deputatların danışığına da irad tutdular deyin nədirlər. Mən də bilirəm, nə var, nə yox. Amma gəlin belə edək də, biz dəstək verək, nəticəni əldə edək. Biz rəhbərə dəstək veririk. İndi mən ola bilər savadsızlığından irəli gələr və yaxud da nədir, amma biz bir məsələ demək. Artıq bezib bu xalq. Nədən bezib? Küllü miqdarda pul artıq dəri altına yedirilmiş bu caniləri. Nə cür caza verməlidir ki, xalq ondan uf sözü günahdır. Amma o cəzanı necə cəza tədbiq eləməlidir ki, İlham Əliyev bugünkü gündə? Yuxarıdan sizin adınız ad çəkdiyiniz adamlar, Səfo Mirzəyev, nə bilim, kimlərin adını çəkməyibsiniz? PKK-nı Azərbaycana gətirənlər, onlara dəstəkləyənlər, Bəliyevlər, nə bilim, kimlər bu iminlə bu strukturu, o qaraltı quran strukturu idarə edənlər. Bunlara necə İlham Əliyev cəza verməlidir ki, xalq bunu görsün və xalq həqiqətən İlham Əliyevin necə ki o müharibə zamanı arxasında durdu, yəni bir yaşlı hamı, bundan sonra da elə dursun. Amma xalqın iradəsi ilə idarə olsun dövlət. Necə cəza verməlidir? Mən sizə bir şey deyim. Əvvəla baş verən son vaxtla proseslər və təyinatlar göstərir ki, bu hakimiyyətin düzəlmək fikri yoxdur. Yəqin bilirsiniz də, Müdafiə Nazirinə Mavin kimi Paşayevlə Mehriban Əliyevanın şəxsi kadrı oturduqdur. Və hara? Təminata. Pul harada var? Bunlar qonurlar ora. Bu bir reallıqdır ki, dövlətimiz oğurlanıb, hakimiyyətimiz oğurlanıb, düşüb cinayətkar əxlaqlı adamların əlinə, cinayətkar mafiyanın əlinə, cinayətkar təşkilatın əlinə. Mən şəxsən İlham Əliyevin, bunu biləsiniz, bunu açıq deyirəm, hamı bilsin, niyyətinin saf olduğuna inanmıram. Heç kisə hesab eləməsin ki, mən şəxsən daxilən o qədər əzab çəkmişəm. Efirdə bunu mən o gün bildirməsəm də, söhbəti saldınız, mən deyəcəm indi. Görün bizim milləti nə günə salıblar bu alçaqlar ki, onun haqqını vaxtında yox, 5 ildən sonra, onu öldürəndən sonra deyən iki deputatın sözünə millət uşaq kimi elə sevinirdi ki, bu məni öz gözümdə alçaldırdı. Millət olaraq mən alçalırdım ki, gör ilahi, gör mənim xalqım nə gündədir ki, uşağını öldürürlər, dövləti talayırlar, başını kəsirlər, sonra da biri gəlir onun bığını tumarlayır, deyirən sən nə yaxşı olasın, mən bığımı tumarlayırsan. Unudub ki, onun başını da kəsən həmin alçaq o tumarlayandır. Bizə SSR-dən qalan, üzr istəyirəm, bizə SSR-i dövründə dövlətimiz əlində olan bir dövlətin, necə deyim,
Ondan qalan bir necə də izah edeyim mən sizə. Onlardan qalmayıb bu adətlər. Yəni onlar bizim xalqa nəsə yeritmir o fikir, şuur ki, biz belə olmalıydıq. Bizə öldürsələr də əlimizin altında daş ev tikmə, ev tikənməzsən, nə bilim daş gətirənməzsən, filan şey eləyəm. Çünki kənd həyatı yaşayan hər şeyi gözəl bilir də, düzdür. Bəlkə o qorxu bizdən oradan qalıb. Əslində baxsanız siz onu tamamilə doğru deyirsiniz. Elə bu barədə dəfələrimiz danışmışıq da efirdə. Son 200 ildə, xüsusilə də son 50 ildə Azərbaycan xalqı bolşevik ideologiyası terror təsir altındadır. Terror. O bilirsiniz, SSR'in o zaman Şər İmperiyası adlandırdırmışdır Reyqan. Həm o Şər İmperiyasının apardığı müstəmləkə siyasəti nəticəsində Azərbaycan xalqının gözü qıpıq, bir-birindən şübhələnən, özünə inanmayan, gələcəyinə inanmayan, qorxaq, yaltaq. Belə bir toplumu çeviriblər, bu bir reallıqdır, bu ayrı bir şey deyil. Kütləşmə. Bəli, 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 bəli. Kütləşdiriblər, bəli, tamamilə doğru. Bəli, kütləşdiriblər bizi. Biz kütləşmişik, biz baş verən hadisələri sanki ətrafımızdakıları dərk eləmirik bizim vecimizə deyil. Mənə nə, əşin özlərin nə bilə eləyəcəklər deyə-deyə yaşayırıq. Mən isə tamamilə başqa bir düşünürəm. Mən qətə əminəm ki, mənim xalqım vəziyyəti dəyişməyə qadirdir. Onun yollarını bilirəm. Sizlə bir yerdə bunları biz aparırıq. Və çox tezliklə Azərbaycan dəyişəcək. Mən sizə bir şey deyim. Açıq deyirəm burada. İlham Əliyev ya özün prosesə qoşulub bizlə bir yerdə vəziyyəti dəyişdirəcək. Ya da biz İlham Əliyevi dəyişdirəcəyik. Bunun başqa bir yolu yoxdur. Çünki Azərbaycan elə bir darana gəlib sağlıbdır ki, buradan çıxış yolu yoxdur. Dövlətçiliyimiz təhlükə altındadır. Gədə-güdə bu ölkəndə axt, inanın mənə. Bu tərtər məsələsi mən deyən qayda həll olsun. Məhkəmə sistemi düzəlsin. Qiymətlər düşəcək. Baxın, çox da maşa düşür, nə baş verir? Bazarlarda qiymətlər düşəcək. Polislə vətəndaş arasında münasibətlər normallaşacaq. Və hər bir Azərbaycan vətəndaşı fəxr edəcəkdir ki, rahat yaşayırım mən bu ölkədə. Polisini də sevəcək, prokurorunu da sevəcək, güc strukturunu da sevəcək. Bu xalq sevəcək dövlətini. Dövlətin idarə edənləri sevməlidir. Çünki o sevgi yoxdur, o mehribançılıq, istiqanlıq yoxdur, onu sevəcək. Biz o sevgi, bu dəqiqə bizim apardığımız iş, odur. 100 mindən çox adam artıq birləşmişik, ələ vermişik. Şükür Allahın böyüklüyünə. Şükür ki, bugün gördük. 100 mindən çox adam bizdə demək, tərəsin 5 ailə üzv olsa, 5 dost olsa, bu 500 min eləyir. 500 min kişilər, ya bu hakimiyyət biz deyən eləyəcək, ya da biz bu hakimiyyəti dəyişdirəcək, ya bunun çıxış yolu adı yoxdur. Tam arxain olun. Siz inanın mənə, nə deyirəm, gələn bir-birinizi başa düşək, eləyək. O sən dediyin Kamran Bey sualı, mənə oğlum çox adam dedi ki, əşi sən niyə imkan verirsən ki, sənə çəymişlər, ulu öndə deyirlər, İlham Əliyevə belə xoşluqdə deyirlər. Dostlar, mən o bayaq Şamran bəyin qeyd elədiyi yas mərasimindən videoroliki mən özüm hazırlamışam. Və onun üstündə yazıları da mən özüm bəllərimlə yazmışam. Axırda yazmışam ki, var ol, Cənab Ali Başkomandan. Siz mənə deyirsiniz? Hal-hazırda işi aparan odur da, hal-hazırda dövləti rəhbər olaraq işi aparan odur. Şamran bəy, mən bilmirəm, siz Mandela'nın həyatını öyrənmişsiniz yoxsa yox, 28 il həbsdə yatandan sonra çıxdı azadlığa, 28 ildən sonra ailəsi də dağıldı. Boşandı, çünki qadını ona tabi olmadı, terroru davam elətdirirdi. Getdi seçkiyə və xalqını xilas elədi. Bizə nəticə lazımdır, bizə adamların rolu, yeri qətiyyə maraqlandırmış. Və mən əminəm ki, apardığımız iş nəticə verəcək. Yenə deyirəm, ya iləməli bizlə bir yerdə bu işi həll eləyəcək, ya da bir yerdə... İnşallah. İnşallah. Öpürəm, barıma basarım kəmura. Çox... Biz qoşulmuruq, bizə qoşulmalıdırlar. Biz qoşulmuruq, bizə qoşulmalıdırlar. Haq yolunda, çox sağ olun, var olun. Var olun, qadan hanım, təşəkkürlər, çox sağ olun. Mən əzizli vətənlər, dəyərli dostlar, bu cavan ailə üzvümüzə, Kamran bəyə dərin təşəkkürümü bildirirəm. Olduqca vacib məsələlər qaldırdı, suallar verdi. Şükürə baxın, bəh, rəqəbə baxın. Ömrəm, zamız varma basıram. Eşq olsun sizə. Və belə edərsən vətənlər, analar anası, Azərbaycan xalqının fəxri, qeyrətimiz, namusumuz, valide anayət olunmuş şeylə izazə verin bugünkü efiri tamamlayım, gecəniz xeyrə qalsın, var olun. Mən hər birinizə minnətdarım. Abunə olmaq üçün o qnopkiyə dəyən hər bir barmağınıza minnətdarım.
Eşk olun, var olun siz. Dostlar, bu birliği saxlasaq, bu iş aparsaq, Azərbaycan tezdən dəyişəcək. Mütləq dəyişəcək. İndi isə Validə xanımın haqqında şeiri bütün Azərbaycan qadınlarına armağan edirəm. Sağ olun. Sən ey qadın, sən ey ana, işıq saçdın ömrümüzə. Sən bəşərin sevimlisi, sən gərəksən cümləmizə. Sən zərifsən, sən güclüsən, yaraşıqsan bu həyata. Sən Allahın aslanını bəxş elədin kainata. Zülmətlərə nur çilədi, yollarına işıq saçdı. Bir vaxt Kəbə qapısını sənə görə Allah açdı. Sənə görə padişahı yerin, göyün, dənizlərin, əmr elədi mələkləri olsun sənin kənizlərin. Sən şəhidlər sultanını, sən Hüseyni doğan qadın, sən xatəmin yadigarı Fatimə-i Zəhra adın. Sən Allahın kövsərisən, sən kəsanın sahibəsi, sənə görə göndərildi Furqana Nisa surəsi. Sən mələklər şəhzadəsi, yerin göylərin qatında, Allah yaratdı cənnəti ayaqlarının altında. Açıb göyə əllərini, şahid gətirdin Allahı, sevib bətnində gəzdirdin sən İsa-i Ruhillahı. Sən körpəni evladını çox sevməyə alüdəsən, sən tərtəri tüm dünyaya faş eləyən validəsən, sən kükrüyən dənizlərin sən ümmanlar sonasısan, sən poladın, xudayarın, mübarizin anasısan, fatihlərin xilas etdi dünyanı zülmün şərindən, nadir şaha qacarlara süd vermisən döşlərindən, sən sevgiyə eşqə sadiq, sən məhəbbət dünyasısan, sən Yusifin Züleyxası, sən Məcnunun Leylasısan, sən sadiqsən öz sevginə, sən Tanrının haqq səsisən, sən Cavidin müşkinazı, sən Müşviqin dilbərisən, sən ilhamın fərizəsi, sən sevgiyə sadiq qadın, dəli kimi sevdiyini məzarda da tək qoymadın. Sən bir yaşlı kiçik Zəhra, sən qeyrətli salatınsan, sən Allahın əmanəti, sən anasan, sən qadınsan.